Salam, xoş gördük hər birinizi, əziz kanalımızın abunəçiləri. Növbəti bir mənzildə hamınızı salamlayırıq. Bugün Yeni Yasamalın düz mərkəzində, Rahat Marketin üstündə yeni tikili 17 mərtəbəli binanın 14-cü mərtəbəsindəyik. Burada qanuni 4 otaqlı bir mənzilə sizlərə təqdim edəcəyik. Mənzilimiz Radnoy 4 otaqdır, heç bir pirdelka işləri görülməyib. Proyekt necədirsə, o şəkildə də qalıb. 125 kvadrat ümumi sahəyə malikdir. Keçək mənzilimizin təqdimatını, əziz izləyicilərimiz, təqdimatdan öncə kanalımıza abunə olub videomuzu bəyənməyi unutmayın. Bina ərazinin ən keyfiyyətli binası sayılır. BL Liebert MTK tərəfindən inşa edilmiş 17 mərtəbəli binanın 14-cü mərtəbəsindəyik. Burada giriş qapımız yerləşir. Giriş qapıdan mənzilə daxil olduq. Soldan sağa doğru olaraq mən sizə mənzili təqdim edəcəm. Şəhərə gözəl mənzərəsi var, onu da sizlərə təqdim edəcəm. Burada mənzilin birinci yataq otağı yerləşir. Mənzil orta mənzildir, uqlavaya düşmür, yel çəkər, spaznoy mənzildir. İki pəncərə bu istiqamətinə, üç pəncərə isə həyət istiqamətinə baxır. Burada mənzilin mətbəx hissəsi yerləşir. Mətbəxdən eyvana çıxış hissəsi var. Həm qonaq otağından, həm də mətbəxdən eyvana çıxış var. Mənzil sadəcə səliqəyə salınmalıdır, yüngül kosmetik təmir edib. Mənzilə köçüb yaşaya bilərsiniz. Yəni döşəməsinin üzərinə laminat vurub, bir də aboylarını dəyişib, yüngül kosmetik xərc çəkib mənzili rahatlıqla yaşayış vəziyyətinə gətirmək olar. Bu vəziyyətdə də yaşamaq mümkündür, yəni problem deyil. Sadəcə yüngül kosmetik təmirə ehtiyac var. Burada mənzilin qanuni qonaq otağı yerləşir. İstəsəniz 4 otaqdır, 3 otağa da düzəldə bilərsiniz. Geniş şəkildə 3 otaqlı da edə bilərsiniz. Binamız geniş həyəti var, yeraltı dayanacağı var, düz yol qırağı binadır, rahat marketin üstündəki binadır. Qazı, su işığı daimidir, istilik sistemi kombidir, sənəd kupça çıxarışdır, dövlət ipotekası təsdiq olunmuş şəxslər də müraciət edə bilər. Burada mənzilin hamam, tualet otağı yerləşir, kifayət qədər geniş ölçüyə malikdir. Burada mənzilin qardrof hissəsi yerləşir. Artıq əşyalarınızı falan bura yerləşdirirsiniz. Kifayət qədər geniş ölçüyə malikdir. Burada mənzilin 3-cü otağı yerləşir. Buradan eyvana çıxış var. Bir kiçik uşaq yataq otağı xaric bütün otaqlardan eyvana çıxış var. Burada da gözəl bir eyvan hissəmiz var. Baxın. Şəhərə ideal panoraması olan bir mənzildir. Görürsünüz əzizlərimiz, Teleqüllə, Film Towers. İnşaatçılar metrosuna da çox yaxın bir məsafədir. Buradan 5-7 dəqiqə ərzində İnşaatçılar metrosunda olursunuz. Elə baxış istiqaməti İnşaatçılar metrosu istiqamətinədir. Yel çəkər evdir, yayda kondisionerə ehtiyac qalmayacaq. Qışda isə orta evdir. Evdə heç nə yanmır, hal-hazırda istilik yaxşıdır. Burada isə mənzilin 4-cü otağı yerləşir. Həmin eyvana buradan da çıxış mövcuddur. Yenidən qayıdırıq dəhliz istəyə. Burada isə mənzilin 2-ci sanitar qovşu olan tualet hissəsi yerləşir. Gördüyünüz kimi. Keçək mənzilin ümumi məlumatına. Əziz izləyicilərimiz, mənzilimiz Yasamal rayonu Yeni Yasamal qəsəbəsinin düz mərkəzində, BL Liebertdə, Rahat Marketin üstündə, yeni tikili 17 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Qanuni 4 otaq, 125 kvadrat ümumi sahəyə malik bir mənzildir. 1 otaq, mətbəx, 2 otaq, 3 otaq, 4 otaq, 2 sanitar qovşağı və qardrob otağı yerləşməkdədir. İstəyən şəxs olarsa mənzili rahatlıqla 3 otağa çevirib geniş bir mənzil əldə edə bilər. Buradan aranı bütöv götürüb burada ümumi bir zal, şəhərə panoramalı böyük bir 40 kvadratlıq zal, qonaq otağı yarada bilərsiniz. Halıya da ki, qanuni 4 otaq kimi saxlayaraq mənzilə yüngül 3-5 min manat civarında kosmetik təmir edib mənzili ideal şəkilə gətirib əlavə satıb üzərində pul da qazana bilərsiniz. Mənzilimizin qiyməti başlanğıc olaraq 200-3 min manatdır. Real alıcıya cüzi indirim olunacaq.
daha dolğun və ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayın. Mənzil açar məndədir. Gün ərzində istənilən vaxt mənzilə əyani şəkildə baxa bilərsiniz. Mənzil haqqında bu qədər. Növbət çəkilişdə və mənzildə görüşənədək Allah alana və satana xeyir versin.